Boğçası'nın tamaşaçıları hamınızı salamlayırıq. Bu dəfə də Ənənə Boğçası maraqlı kənd adları silsiləsini davam elətdirir. Ənənə Boğçası'nın radarına bu dəfə Xaçmaz rayonunun Tel kəndi düşdü. Görək Tel kəndinin maraqlı adət ənənəsi varmı, yoxsa sadəcə adı Teldir. Getdik! Ayda orada çoban var. Hoş gördük. Bərəkətli olsun. Bəs bu keçin bir buynuzu hanı? Sınıb? Hara ilişib ki? Bunlar nə yaxşı sakit dayanırlar. Dağa daşa dırmanmırlar. Çağırın gəlsin yanımıza. Gəlmir. Hoş gördük. Gəlmir. Sözdə qulaq asmır. Yox, yox. Adınız nədir? Həkim. Həkim. O adı sizə niyə qoydular? Həkim. Dedilər ki, oğlumuz böyüyüb həkim olsun. Və nə oldu oğlumuz böyüyüb? Çoban oldu. Nə qədər keçi var burada? Orada 19 dənə keçidir. Özünüzündür? Özümündür. Çəpiş yoxdur? Yox. Avaraq orada balaca bir dənə çəpiş. Sayılmır çəpiş? O yox. O böyüyüb? Böyüyüb də o keçidir. Yox, orada bax balaca var, qabaqda gedən. Büyükdür də o. Hələ balaca da. Boyu balaca qalıb, üstdən yanıqdır. Hə, inkişafdan qalıb. Hə. Bu nə dəlinizdə? Bu dəryaz. Onunla nə edirsiniz? Heç nə lazım gəlir də. Hə. Canavardır, çaqqaldır. Var burada canavar. Nəş yoxdur. Qabağımıza çıxıb. Hə. Belə üzbəyüz gəlmişsiniz canavar. Gəlmişəm. Vurmuşuz, bundan qaçıb gedib, hə? Bunu başa düşdüm. Hə, bu da onun köməkçisi. Bunun tərsinə tutmamısınız? Yox, bu düzdür. Hə, bir əsa kim olmur? Bələkdə bu. Hə, həkim dayı. Tel kəndin sakinisiniz? Bəli. Çoxdan yaşayırsınız da buralarda? Bəli, çoxdan yaşayırım. Hə, çoxdur kənddə adam? Adam çoxdur, yəndə 100-dən yuxarı ev var da, mən nə deyə bilərim? Hamı bir-birini tanıyır. Xeyrə şərə gedirlər bir-birlərinə. Kətdə sizdən başqa kiminsə keçisi var, yoxsa yox? Bu burada yox. Başqa adımlarda var. Teldə bir dənə sizdədir keçi. Bir dənə keçi məndə. Belə onda olan südü, qaymağı, pendiri olur. Ümrəş olmur. Satırsız ola. Gəlib sizdən alır kənti, yoxsa başqa yerə satarsınız? Hadi indi başqa yerdə satırıq. Burada da şey olur. Sizdən niyə almırlar ki keçi pendirini? Özüm də aparıb da satmağa da. Hə. Uşaqlarınız var? Uşaqlarım var. 4 dənə var, biri rəhmətə gedib. Allah rəhmət eləsin. Üçü də evlidir. Qızdı, oğlan? Qızdı aldı. Hə, nəvələr var? Var. Ay, maşallah. Bak, kəndə ilk girəndə sizlə qarşılaşdım, Tel kəndinə. Məni nəyə məsləhət gör, sara gedim. Gəzməli, görməli, maraqlı yerləriniz var Tel kəndində? Tel bulağı var, Maral gül var. Hə. Sonra... Əməlli başlı göldür. Hə, göl var. Başqa nəyiniz var? Başqa heç nə, ancaq palçıqdır, o da ki, malcəvidir. Palçıq nə? Bu deyə sarı palçıqdır. Heç nə deyə siz ən vacib yerinizdən danışırsınız. Palçıq vulkanı çıxır oradan, qapıq, otda aloqlu palçıq çıxır. O yandırında yanırdı. Haradadır o? Deyək ki, orada. Buradır? Hə, nə gözəl. Yaxşı oldu elə sizlə qarşılar. Keçilər getdiyi başımı söhbətə qarışdı həkim dayı. Sağ ol, həkim dayı. Palçıq vulkanına gedək biz onda. Yaxından baxaq ki, görək həkim dayının dediyi palçıq vulkanı nədir? Yeri gəlmişkən orada da kimsə var. Elə yerində məlumat alarıq. Ay, nə maraqlı. Ay, dayı, xoş gördük. Xoş gördük. Xoş gəlməz olsun. Nə var, nə yox? Sağ olun. Bu nədir belə? Bu qazdır da, qaz çıxır buradan. Nə çıxır? Qaz. Palçı qaz çıxır. Təmiri özünüz qoymuşsunuz onda? Yox, yox. Bura buyundur da. Hə. 64-cü ildə burada buruq olub. Hə. 64-cü ildə. Onda mənim 11-12 yaşım vardı.
Buruqdan qalıb da bu dənə. Ha, bu buruqdan qalıb. Nə çıxardır bura? Qaz çıxardır. Yox, neft çıxardır. Neft indi yoxdur, qutardı. Qutarıb. Bən onda niyə bura palçıq vulkanı deyirlər? Zəlevat çıxıblar bunu şey deyiblər, beton tikiblər bura, bağlayıblar bunu. Aha. Təzir altında buradan çıxır şey. Su da çıxır, bu qaz da yanır. Burada gətirib yemək bişirmək olar? Olar ha, yaxşı yanır, qaz yanır. Bəni istifadə eləmirsiniz bunu? Daha şey, burada Kuzneski'nin Rusya'dan bizden oğlan gelmişti burada. Burada Nuhur'a su yorulur. Palçığından ki, elinden ayağına sürtür. O palçıqdan? Ha, ha. Buradan gelen palçıqdır. Palçıq değil, bu su çıkır mı buradan? Ha. Burada yorulur. Bu ne suydu? Kükürtlü sudur. Ha, ha. İstifadə onda olunur buna malicevi kimi. Ha. Oğlan ayağına, eline sürtü. Hindi keçən il gəlmiş, yenə gəlmiş dedim. Necə şey mi alacaksın? Deyə yaxşı olub deyir. İndi mən oradan özümə palçığından götürüb aparsam maska kimi istifadə edə bilərəm. Amma yay vaxtı ola bilər də. Fərqi nədir? Qış eləmək olmaz. Bu sa indi qaçıb yağış suyu, qar suyu qaçıb, hə. Yayda təmiz görünür. Təmiz, hə. Sizin adınız nədir? Mənim adım Hüseyndir. Hüseyn dayı. Hüseyn dayı bu kənddə yaşayırsınız. Bəli, kənddə yaşayıram. Nə işlə məşğulsunuz? İndi pensionerəm də. Təqaüdə çıxmışsınız. Hə. Yaxşı, təqaüdə qədər? Şoför işləyirdim. Haralara gedmişsiniz? Sürücü olaraq ən maraqlı yer haraydı? Bax, sürə-sürə getmişsiniz, belə fikirli-fikirli. Mən Şamaxıda olmuşam, Mərəzidə olmuşam. Sonra bu tərəfdə, Dağıstan tərəfdə olmuşam. Nəsə aparıb gətirmişsiniz satmağa, yoxsa insanları aparıb gətirirdiniz? Bu, bizim rayonun qoyunları vardı, Şamaxıda. Orada mərəzə şeyi var idi, kəndi. Aha. Orada su yox idi, şuran torpaqları idi. Ha. Su daşıyırlar üçün. Hə, siz onları su daşıyırsınız. Oradan yaxın kənddə su yoxdur ki, onlara yox, aparsın. Yox, Sankaçaldan, Divanlıdan su daşıyırdı o şeyə, Şamaxıya. İndi də daşıyırsınız? İndi yox, indi. Ümumiyyətlə, indi daşıyırlar, yoxsa artıq su çəkir mi? İndi bilmirəm onları, indi hal-hazırda bilmirəm, o vaxtı daşıyırdı, 75-60-cı illərdə. Xanım da bu kənddəndir, yoxsa elə şofer gedə-gedə görmüşsünüz Şamaxıda? Yox, yox, bu kənddəndir. Qonşumuzdur. Qəşən gözlərinizin rəngi var. Maraqlı kənddir ümumiyyətlə bu kənd? Qədimi kənddir, hə? Məsələn, mən qədimliyini hardan bilə bilərəm bundan başqa? Deyən məscid var orada, kəndin içində. Kəndin içində, hə. Görməmişsiniz gələndə? Yox da, hələ oradan başlamışıq. Meşələriniz gözəldir. Düzdür, indiki fəsildə onun gözəlliyi o qədər bilinmir, amma da oradan qəşəndir. Vəhşi heyvanlarınız da var, hə? Var, var. Ayı var. Ayı yoxsa canavar var. Bir dənə canavar var. Canavar var, çaqqal var, tülkü var. Nəsə ovluyursunuz bu meşələrdə? Yox, qadağandır. İndi mən gedim, bu yolu götürürəm, hara gedirəm, hara qədər gedirəm? Bu yol gedir şeyə, tel kəndinə gedir. Bura tel kəndin ərazisi deyil. Ərazisidir. Bu indi kənddən çox aralı yoxsa, başlı 1 kilometr aralı. 1 kilometr nədir ki, gəzə-gəzə gedərik. Təhlükə yoxdur ki, əsas yolumuzun üstündə. Yox, yox, yox. Səliqəli qeyib kəndə çata bilərik. Dediniz, məscidə görə bilərik. Hə. Sonra nə? Məscid dedi, bir köynə məsciddir. Bu tel kəndi niyə teldir? Soruşmamışsınız o vaxtı, niyə tel? Saç telidir, bu musiqi telidir, nə tellərdir? Nə bilim, valla. Mən hələ işitmirəm tel kəndi, tel kəndi. Tel işitmirsiniz? Mən biraz əlimi qızdırım, yollarıma davam edeyim, cazə verirsinizsə. İsinin. Sağ olun dayı, sağ olun. Sağ olun, yaxşı yol, salamat. Sağ olun, biz davam eləyə gəzməyə. Tellərini yandara qız, ay qaşı gözü qara qız. Leyla xanım, bizim tel kəndinə siz xoş gəlmişsiniz. Xoş gəldik. Həmcə siz gələsiniz. Nə burada ağacdır belə? Bu ağacın tarixi çox qədimlərə gedir. Hə. Deməli, eşitdiyimizə görə, bildiyimizə görə dedə babalardan eşitmiş. Bu ağacın 1000 il yaşı var. Yox əşi. Bəli. 1000. 1000 il. Azərbaycanda belə bir ağac mən inanmıram ki, ola bilsin. Biz görmüşük bir neçə kəndlərdə. Var kəndlərdə ağaclar, amma böyük bunun çınarlar, yaşlı çınar, amma bu çevrəsi 16 metrə. Hə. Diametri 8 metrə. Mən özüm ölçmüşəm. Mən burada bələdiyyə sədri işləyən vaxtı ölçmüşəm. O ağacın yaşı ilə kəndin də yaşı ölçülür. Çünki bu kənd Xaçmaz rayonunun ən qədim kəndlərindəndir. Özü də ən şimal kəndidir bu kənd.
Tarixi büyüdü. Adınız ne deməli? Mənim adım Cavanşir Aslanoğlu. Cavanşir keçmiş, Aslanoğlu. Cavanşir Abuzəroğlu. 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 Keçmiş Bütel Bələdiyyəsinin sədri işləmişəm. Onda siz bu kənd haqqında yaxşı məlumat verə bilərsiniz bizə. Belə kimi. Deməli, 1000 ildir bu çınar ağacının yaşı var. 1000 ildir bu kənd var. Belə baxanda da görünür də ki, bunun həqiqətən 1000 il yaşı vardı. Məscidi, məscid bəs neçə ilin məscididir? Məscid bir 300 il yaşı olar. 300 il. Məscidi olardı. Bura, deməli, Fətəli xanın qoşunları bu kənddə yerləşib. Şəhərgah adlanan hündür təpəlikdir o tərəfdə olur. İndi orada bu saat bir bağlarca çalıb gitmək biraz çətindir. Fətəli xan deməli bu Quba, Dərbənd bu ərazilərin xanı olub da. Həmin Fətəli xanın qoşunları hazır qabırsanlığı da durur. Onların qoşunlardan ölənləri orada bastırıblar. Ad orada şəhərgah kimi gedir adı. Ona görə indi mən dəqiq onu deyə bilmərəm neçinci illərdir. Amma ki çox keçmişə gedir. Laf o Çar Rusiyasının dövründən o müharibələr, o da düşmənə qarşı Fətəli xanın qoşunları vuruşub onlara üstün gəlib. Kəndin fəaliyyəti nə olub bəs o vaxtlar? Kəndin fəaliyyəti bura əkinçilik olub, maldarlıq olub. Hal-hazırda da indi müstəqillik dövründən sonra da indi əhali indi belə kimi mal qaranla, əkinçiliklə paydar. Nə əkirlər ən çox? Buğda əkirlər. Kaçmış pomidoru ilə məşğul. Pomidor da əkilir, hər şey əkilir. O vaxtı, məsələn, əsəri vaxtı dövlət səviyyəsində sovxoz, kolxozlar əkirdi. İndi hərə xüsusidir, hektarlarla, məsələn, torpağına baxıb. Pomidor da əkirlər, bostan bitkiləri də əkirlər. Bəs başqa nə var kəndin özəlliyindən? Tel kəndi deyəndə ağla ilk nə gəlir bu çınar ağacından başqa? Tel kəndinin olub dəyirmanı. Bütün bu qonşu əvvəl olub da indi yox. Dəyirmanı olub, indi ehtiyac qalmadı. Dədə baba ən azından saxlaya bilərdiniz də. Su dəyirmanı olub bu kəndin. Bütün bu qonşu kəndlər hamısı gəlib orada taxıl öyüdürdülər. İndi dəyirman qalmayıb. Ondan sonra çıxdı tok dəyirmanları. Onlar da qalmayıb indi. Demək olar ki bu kəndin dörd bir yanı bulaqlardı. Əsas da odur da bir kəndçin ən siz, vacib olan nədir? Su, bulaq. Sudur, bəli. Bir də burada artezan vurublar, sağ olsunlar. O da boçkanı da o vaxtı biz bələdiyyə vaxtı bulaqlardan gələn yer var, sularınız var? Bulaq yoxsa suları, kim bulaq su içmək istəyir, zəhmət çəkməlidir gedib gətirirlər. Bulaqdan. Bu artizandan gələn sudur. Boçka da qoymuş o biz elə bələdiyyə vaxtından. Bu suyu indi kəndə paylayır ki, biraz qadınlarımızın, bacılarımızın işi biraz yüngül olsun. Belə kimi. Amma əvvəl hamısı bulaq başına gedir. Evvel hamısı bulaq başına gedir. Bulaq başı gedir. Toz olurdu. Hə, olurdu. Üstüdə olur da biz olur. Getmişsiniz oraya xanımların yanına. Bulağa kömək eləmiş. Cavan olmamışıq. Xanımı bulaq başında beğenmişsiniz. Bəli. Bəs bu tel niyə bu kəndin adını qoyublar? Tel. Tel. Valla bir incə məftil bir... Məftil telidir, saç telidir. Məftildir, saç telidir. Yoxsa musiqi aləti telidir. Mənə elə gəlir ki, saç telidir. Belə başa düşdü. İncə belə. O vaxtdan sonra bəlkə burada bir kənddə gözəl xanım olub. Olub. Gözəl saçları, telləri olub. Çox belə köhnə Azərbaycan adət-ənənələri qorunan bu bir kənd olub bura. Çox namuslu, qeyrətli ana-bacılarımız olub bu kəndin. Ya əvvəllər qırağa qız verməyiblər, ya qıraqdan almayıblar. Oca bizim dövrə gələndə oca verirlər. Yaxşı bu telin bura nə adət? Tel niyə? Adını vallahi onu mən nə tər deyim mən. Bəziləri deyir ki, göyə Ərəb sözündən götürülüb təpəcik mənasını verir. Ona görə də o şəhərgah Fətəli xanı dediyim yer, qoşunları olan yer, o, bu kənd deməli bu ərazidə ən hündürdədir. Bəlkə ona görə bəlkə Ərəb sözündən götürülübsə təpəcik kimi tel. İşte mən biraz da kəndi gəzim, bir araşdıraram, görüm bu tel niyə bu kəndin adını teli qoyublar. Çox sağ olun, qəşəng məlumatlar da verdi Cavanşir müəllim. Sağ olun. Allah kömək olsun sizə. Çox sağ olun. Uğurlar sizə. Sağ olun. Tel kəndi Xaçmazın ən ucqar kəndlərindən biridir. Bu kənd o qədər gözəldir ki, o qədər səfalıdır ki, hətta turistləri belə cəlb edir. Cipa, cipa, cip, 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 cip. Ay maşallah, ay maşallah, yorulmayasan. Bardan açılır. Hə, belə açılır. Hə. Bu induşkaların ayağı qara dəydi, yoxsa yox? Gəl yaxına.
Gəl yaxına. Adın nədir? Şövkət. Şövkət, bu induşkaların ayağı qara dəydi yoxsa yox? Bəli, dəyib. Bilirsən də, yəqin deyiblər, induşkaların ayağı qara dəydi, olur nə? Yeməli, ləzzətli. Çağır onları gəlsin buraya. Cip, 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 cip. Bəs. Bismillah. Bura gəl görüm Şövkət. Bəs. Bu da sənkidir. Mən vurmağa gəlib o. Vallahi mən. Söhbətimizi eləyək. Amma ora baxa-baxa eləyək. Bu mən vurmağa gəl. Qırmızı geyinməmişəm, yaşıldayam, nə istəyirsən? Aa, bircə mi qalmışdı ki, mənə dana vursun? Get buradan. Kimindir bu? Allah, bilmirəm Allah. Girib, öz ipini qırıb girib. Kimdir bu yəsi? Hə, bəs bu yemişsən qaz ətini? Yemişəm bəli, çox. Necədir ləzzətli? Çox dadlı olur. Necə dadlı olur? Düz deyirlər, yeməmişsən qaz ətini, bilməzsən ləzzətini. Sən yemişsən də bu qazlardan. Çox dadlısın. Yeməyi sizə də tövsiyə edirəm. Hə? Bəli. İndi bu soyuq havadır, qış ayıdır, bunlar hava kəsəcək. İmkan vermir, çıxaq gedək buradan da biz. Qapını açın uşaqlar, mən çıxım. Qapını açın, mən çıxım, mən uzun qorxuram. Necə çıxa bilərsən? Bax, dayanıb söhbət... Bir dəqiqə, bax, dayanıb söhbət eləyəndə birdən gəldi, vurdu, qaldırdı məni, yıxdı yerə. Sən oradan bura neyəcəksən? Ağrı sancanda nəsə eləyə bildi, sancdı, getdi. Hara aparsan? Aparam, elə o iki dağa aparam, elə o başqa kənd. Vurmayacaq, tərpənmə, tərpənsən vuracaq. Vay, girdi! Tərpənməz, çizməz. Əl çəkmir, bax. Yox, tərpənsən. Əl çəkmir, qulağımdadır. Qəcürün. Qulağımdadır. Bir dəqiqə, bəli, gəl, qoyma. Ağrı uçur, uçmur axı. Davar. Sən bu kənddə neynirsən, nə işlə məşğulsan? Məktəbə girsən, neçən sinifdəsən? 8-ə. Yaxşı oxursan, nə olacaqsan böyüyəndə? Hüquq istəyirəm, olmaz. Hüquq? Bəli. Sizin bu kənddə nümunəvi kimsə var, onun uşaq vaxtına görmüşsən ki, mən də onun kimi qeyb oxuyacam, işləyəcəm, pul qazanacam. Var, bəli, kimdir o? Qonşumuz. Siz də sakit olun da. Hə. Bəli, qonşumuzda da adamlar var, nə qədər. Hə. Hamısını özrə nümunə götürmüşsən. Nümunə götürəm. Kənddə onda hamı oxuyur. Bəli. Universitetə girib, indi gəlib kəndi üçün işləri görür. İşləri görür, bəli. Bəs bu kəndin adı niyə Teldir, deyiblər sənə. Məktəbdə keçiblər sizə ki, ay uşaqlar, bizim kəndin adı Teldir. Telin mənası burdur, budur, budur, filan yerdən götürülüb. Örgətməyiblər. Mən bunu hardan örgənə bilərəm? Kim mən bu haqda danışa bilər? Nənəm var, babam var, deyək durub orada. Buradakı? Hə, bəli. A, nə gözəl, bizə aparıb tanış edirsən, yaxın. Gedək onda. Getdi day. Hə, nə gözəl yerdir bura. Sən babanla nənən də. Nə gözəl. Əla. Xoş gördük. Necəsiz? Yaxşı. Sən nə olar, mənə zəhmət olmasa bir dənə oturmaq üçün gətir. Mən də oturum nənə ilə, baba ilə söhbət eləyim rahat. Nə var, nə yox? Sizin sağlığınız. Nə olacaq? Ey güzel hava. Hə. Təmiz tarix. Şükür Allah. Təmiz havada oturub nədən danışırsınız? Təmiz havada. Nədən söhbət eləyirsiniz? Siz də indi bizi kimi qocalasınız. Nəvəli, nəticəli olacaq. Amin. Valla. Şükür Allaha. Bu vaxta kimi yaxşı yaşamış o. Çox sağ ol. O mənə xətirimə dəymir. Mən də onun xətirinə dəyməmişəm. Neçə ildir bir yerdəsiniz? Neçə ildir? Hə. Deyim bu saat sənə. Mənim üzə 75 yaşım var. Maşallah. 17 yaşımda küçmüşəm. Bura, hardan gəlmişsiniz bura? Bax, bu kənddə hələ, bax, orada qonşuda. Hə, qohum deyilsiniz? Qohum deyilik, yox. Qohum deyilik. Qapı qonşu. O qapıdan bu qapıya keçdiniz. Hə. Qocalıq. Qocalıqdır. Hə. Qocalıq, qocalıqdır. Sən istən get. Çox sağ ol, Şövkət. Təşəkkür eləyirəm. Hə, qocalıqdır. Yəni, biz xoşbəxt o adamlarız ki, qocalanınca ağır və ağır söhbətlərlə, xətirə deymə,
Ailənin qatına deyilməyə. Ailənin qatına çox güzel. Aranızda neçə yaş fərq var? 9 yaş. Onun heç də 4 yaşı var. 84-75 yaş. Hə, demək siz 26 yaşında evlənmirsiniz. Neçə gün oldu toy? 3 gün. 3 gün, 3 gecə toy. 3 gün, 3 gecə toy. Sizə elçi gəldilər də? Bəli. Neçə dəfə gəldilər elçi? 2 dəfə, 3 dəfə gəldilər. Qonşu idi də, onsuz da bilirdiniz də, niyə 3 dəfə elədilər ki? Gəldilər də, nə bilim, adət elək, mənim yaşım azdır deyə atam vermirdi. Sonra dedi ki, bu tək oğlandır. Xalam gəldi, düşdü atam üstəki verginə ki, ondan artıq nə verəcəksən? Ata-ana bir oğludur, yaxında tanıyırıq, görürük. Elə oldu. Elə oldu, verdilər. Nə qədər uşaq oldu? Biz üçün 6 qızım, bir oğlum. Ay, maşallah. Tək oğlundur, deyir. Anası deyir ki, mənim uşaqlar çox olmalıdır. Mənim oğlumu heç kimi yoxdur, deyir. 6 qız, bir oğlan. 6 qız, bir oğlan. Çətin olmadı ki, 6 yox, qız yox, yox, çətin olmadı. Hamısında, hamısında əməlli başlı küçüldü. Bunun atası kənd sivəti idi. Bütün kəndlər hamı ona baxırdı. Yaxşı işdə işləyirdi ki, şey. Belə. Deyim də. Qızlarım da deyirdi, şükür Allaha. Nəvələrim də. Yanınızda yaşayanlar var? Yanımızda yaşayan yoxdur. İki qızım da kənddədir. İki qızım Rastovdadır. İki qızım da Bakıdadır. Salam demək istəyirsiniz onlara? Rastovda olan qızlarınıza. Ata nədir? Firəngiz, Dəyanə. Dəyanə, Firəngiz. Xoşbəxt olsunlar, bizi kimi nənə olsunlar, balalarını toyun görsünlər. Gəlib gedirlər yalnız. Gəlib gedirlər, yay oldu, gəlirlər. Obskalandı. Lap yaş. O biri 4 qızın adı nədir? O biri 4 qızının Kifayət, Nərminə, Bakıdadılar bunlar. Buradakilər də sadəqət, xoşbəxt. Nə gözəl atları var, kim qoyub atları? Qaynana qoydu, yoxsa siz qoyub? Qaynana da qoyub, babası, buna atası da qoyub. Bəs bu qaynana 6 dənə qızı dalbadal gətirənə demədi, oğluma oğlan da gəlsin dünyaya, nə o qız oldu? Bəs deyirəm, 2 qızdan sonra bir oğlan oldu mu? Ondan sonra Allah nə ücətlə darva, dedi, yox, 2 oğul olmalıdır mə. O da oğlan olmadı, 4 qız oldu. O da oğlan 4 qız oldu dalınca. Allah nə ücətləmə olmaz ki, bala, valla. Onda heç nə demədi sizə sonra? Üçkən arvad idi qaynanam mənə çox. Sonra sizə heç nə demədi ki, niyə qızın olsun? Əxirinci qızdan sonra mən də gəlib, dedi, həkim başa saldım, dedi, nə buna? Genə bu arvad oğul istəyəcəm mənlə ki, bir də uşaq olsa öləcəksin sən. Ondan sonra arvad qorxdu, daha səsi çıxmadı. Yoxsa deyəcəkdi ki, yenə də? Dedi ki, ay, bunları yaratan Allaha qurban olun. Qızlar nə yaxşı şeydi. Hamısı mənə üçün dedi, işimi təmizlik milyon qızlardır nənəsi. Çox razı idi. Bəs bu kənd haqqında mənə danışa bilərsiniz, baba? Bu kəndin adı niyə Teldir? Neçənci illərin kəndidir? Kəndin özəlliyi nədir? Maraqlısı nədir? Bir gəlmişəm mən bir gəzim görüm, haraları gəzə bilərəm. Teli qədim kəndi. Kəndi haqqında dəqiq bilən yoxdur. 100 ildən yuxarı ömrü var. Beşikdə daşlı su yazdı 100 il. Yəni 100 ildir bu kəndi? 100 il, ha. Ondan qabaqda. Bəlkə də çoxdur. Çoxdur. Mənim nənəm gəli 100 il yaşadı, öldü. Nənəmin dövründə bu meçid var burada. Ən yaşlı nümayəndə İlyas baba deyə bilərik. Ha, kişi ən yaşlı budur bu saat. İndi heç nə də? Oturmuşuz qəşən tərtəmiz havada. Belə həyat olmayıb. Mən bir dənə. Bu, qurbanım Allah'a. Bu həyatda yaşamalı həyat indidir. İndi yaşamalı. İndi daha rahatdır. İndi sənə deyən yoxdur. Gəl işdə, bunu elə, bunu elə. Üzək də arada. Törbağın varsa arada. Gidik işə. Törbağın yoxdur, otur öldü deyilsin. Sakin. Bundan sonra da bu həyatın biraz dadını çıxardarsınız inşallah. Çox sağ olun, xoş oldu sizi görmək, sizi tanımaq. Özünüzə yaxşı baxın. Sağ olun, sağ olun. Sağ olun, Allah ömür versin. Sağ ol, sağ ol. Kəndi ilə işimizi yekunlaşdırdıq. Növbəti kənd hansı kənddir? Elə birazdan biləcəksiniz.
Elə bir adam yoxdur ki, bu yerin adını eşitməsin. Elə biz də eşitmişik. Ancaq eşitmişik. İndi bu dəfə gəldik ki, onu canlı-canlı görək və sizə göstərək. Yolumuz Yalamayadır. Hava o qədər soyuqdur ki, kənddə nadir hallarda kimsə görmək olur. Orada deyəsən kimsə işləyir. Gedək yaxından baxaq. Kömək lazımdır. Hə, sürək lazımdır. Ay Allah, nənə mama oturub soyuq havada işləyir. Yaya hazırlaşırıq da, bağımızda işləyirik. Xoş gördük. Çox sağ olun. Ay Allah, nə gözəl baladır bu. Çox sağ olun. Necə gözəl nənədir. Xoş gördük. Nə edirsiniz bu soyuqda burada? Bağım... Soyuq deyil də ondan yoldaşma, sizə. Yoldaşıma kime gelim, ağağa gelmiş. Sözlər nə olsun da. Hə, kömək eləmə. Deyir ki, tək qalmayım da. Deyir ki, otur yanımda. Da. Adınız nədir nənə? Əsmər. Əsmər nənə, gözəl nənə. Yoldaşınızın adı nədir? Əzizbek. Əziz bəy. İkiniz qalırsınız burada həyətdə? Da, uşaqlar Moskvada dar. Yanınızda heç kəs yoxdur? Yox, ikimizik. Oğul, uşaq, nəvə, nəticə, yanınızda heç kəs yoxdur? Yayda, hamısı. Köçübdü, qızlarım köçübdü, yoldaşlarımla gedib Moskvada. Sizin qulluğunuza duran yoxdur da, kömək eləyəniniz yoxdur. Var, var, kömək eləyirlər. Qıraqdan gəlir. Yılandan gəlir kömək. Yox, uşaqlar da gəlir. Ayda bir dəfə gəlib, biri qalır. İndi nə iş görürsünüz, Əziz bəy, baba? Biz yaza hazırlıq işləri görürük, gələn ildə məhsul üçün. Bax, bunlar da ağac dibi tökülən almadır. Da toyuqlar da deyimir, atırıq köbrə kimi istifadə olunur. Cavan vaxtı nə işlər görmüşsünüz? Cavan vaxtı orta məktəbi qutarıb, Politexnik İnstitut Çingiz İldirim adına idi o vaxtlar. Hə. Ora girmişəm. Uranı qutarıb 61-ci ildən Melorasiya və Su Təsərrüfat şeyində isə 50 il. Hə, sonra təqaüdə. 250 il işləmiş. Ay, bir yerdə işləmiş. Yox, müəllimə. Müəllimə. Aa, nə qəşəng. Nə müəlliməsi? Nə müəlliməsi? Axunda oxutarmış, rus dili. Rus, bu məktəb, bu kənddə işləmişsiniz də, onda rus dili. Yox, Qubada. Bir il işləmişəm, qutarandan sonra da köçmüşük Qubaya, Qubada qalan. 40 il orada. Müəllimə işlədiniz, nə gözəl. Daha İndi sizin şagirdləriniz efirdən baxır, deyirlər ki, nə gözəl bizim Əsmər nənəmiz, müəlliməmiz. Ləzgirsiniz də, onda sizdə. Əziz bəy də ləzgirdir. Bir məktəbdə oxumuşuq. Əla, hə. 60 ildir bir yerdə yaşayırıq. 62. 62. Neçə yaşınız var? 85, 85-i keçmişim. Allah qorusun. Mən pensiya çıxanda 70 illiyi icra hakimiyyəti təşkil edildi. Mənə sual verdi ki, sənin kimi respublikada bir nəfər göstər, bir sistemdə 50 yaşayan. Dedim, mənə baxdığında o bilmirdi, kimdən seçilib şeydi, özü keçirdi. Bir qılınc da verdi, bir fəxri fərman da verdi. Biz əslində yalama deyirik, birləşmişik, biz orta oba deyirik. Bunlar bu vaxtı ilə yuxarı Zeyxur kəndi var ya Qusarın. Ondan sonra gəlmişik. Bunlar qabaqlar, ata-baba dövründə bura bizim qışlaqlarımız olur. Oradan bura gəlirdik. Qabaq dağlarda yaşadık. Məsələn, mən 46-cı, 47-ci illərdə yayda burada qoymurdum. Qızdırma zad gələr deyə dağa yuxarı kəndə gidirdik. Əsas odur, indi rahatdır, indi yaxşı. İndi rahatdır, indi hər şey. Nə var? Yol da var, su da var evində. Hamısının evində qaz da var. Keyfdədir. Allah can sağlığı versin sizə. Allah uzun ömür versin. Bir kömək eləyim, sonra mən gedim bir yalamanı gəzim. Nə deyirsiniz? Laf yox. Bir iş tapşırım mənə. Nə iş tapşırım sənə? Gəl. Nə bilim. Amma birinci göstərin ki, mən necə kəsim. Bu kəsib doğrayarım ağacı. Gəl. Əsas hansı budaqlarını kəsmək lazımdır? Da, buna şey deyirlər, bax, bunda heç nə yoxdur. O artıq qırılıb. Qırılıb, yox, qırılmadan başqa görürsən, heç nə yoxdur. Bu ağacı şeyin yer, nədir? Yer, bax, İldə bu. İki dəfə eləmək lazımdır, deyəsən, hə, budama. Onu da kəs. İldə iki dəfə lazımdır, i̇ki budama. Bir dəfə də olar, deyil, onu da kəs. Martda lazım deyil ki, budamaq. Yox, oldu. Bax. Sonra?
Buna bu lazımdı. Bu lazımdı kalsın. Bu burasına göre diyorsunuz bu, ki meyvesi bu, var. Yok yok. Bu şimdi geleceğde inkişaf edecek. Onu kes. Onun da meyvesi yoktu. Bellemeye lazım değil ki kömek. Belleme. Yoksa bellemeyen vakti değil indi. Yok indi vakti yavaş yavaş belleme. Şey, belliyeydi biraz da yumuşaldı. Bu meyvesi var. Harbiden bilirsiniz ki bu meyvesi var. De bunlar şeylerden meyvetler dedi. Bu tumurcuğa göre diyorsunuz. Evet tumurcuğa göre. Ha, bildim. Devrullar meyvede sıca gülüşecek. Bunlar da. Aydındır. Çok getmeyeyim götürerim hemen budaklarda keserim. Zahilip koyarım ağacı. Ben bunu veririm size. Biraz kömeyleyim de size bunu. Buranı deyersen bellemişsiniz. Yoksa yarım çıkalım. Bellemişik buranı. Hansı mı? O öyle hemen ağacı belliyey. Maşallah. Bir ağacı sen şeyle besle de. Besleyir. Kalanı besleyecek. Uğurlar size. Allah size can sağlığı versin. Sağ ol. Ben de gedim Yalaman'ı gezim. Sağ olun. Sağ ol. Biz ise Yalaman'ın en farklı, en maraqlı yerlerini gezmeye devam edirik. Ki küçədə kiməsə rast gəldim. Necəsiz? Tələsirəm. Ara tələsirsiniz? Qonşum gülə, qonşuma. Niyə tələsirsiniz? Kömək eləyirəm, ona kömək çağırır. Yox, hələ belə çıqan bişirməyə yardım etmək istəyir. Çıqan bişir, mən də gəlirəm. Hə, gəl. İcazə verərlər. Sonra deməzlər, bu niyə gətirir? Yox, yox, hələ şey yox. Çıqan bişirən kimdir? Çıqan bişirən? Hə. Adı nədir? Yedimden. Mahperi. Koşun adı yadından çık. Mahperi. Beni gördün heyecanlandı. Koşun adı yadından. Hoş gördün. Sağ ol canım. Sağ ol. Hoş görmüşsün. Yorulmayasınız. Sen çirmeliyin elinizi kömeyleyin. Bu da yolu çağırırlar size. Çağırırım da köme gelemeye. Çirmeliyin. Al tut bir şey. Al kırına. Bu çıqanı bu soyuqda pişirebileceksiniz. He. Lak yaxşı. Xərəkde pişin. Harada da xərəyiniz? Ne oradadır? Heç olmazsa kapalı yerdi. Hə, yaxşı yerdi. Evin içi dardı deyəsən. Hə. Bur yaxşıdır can. Rahatlıqdır da, genişlikdir. Batmır eləmir. Tez-tez. Hə? Yaxşı bir xanım da gəldi. Xanıma iş tapışdın da gördün. Bu saat. Xəmirlər soyumamalıdır. İndi varına bina. İçində soğan var. Hə, soğan da var, kartuşka da var, zeylin de var. Bu neydi? Jir. Quyunu ama jir. Quyruqdur. Ha, quyruq. Kartofdur, soğanı gördük. İndi biz bunu layla içinə dolduracağıq. Ha, ha. Lavaşımız pişir. Bunları indi biz burada bir-bir qızardırsınız, ha? Ha, ha. Sonra xərəyə aparacaq. Xərəyə odun atmaq lazımdır. Odun atıb da orada. Atıb oldu, atıb. Gedim baxın da, oradan deyirlər ki, birdən sönər. Birini də verin, o eləsin. O gel. Boyda yol gəldi həyəcanla ki, tələsirəm, biz kömək eləmək istəyirəm. Görək o necə yayacaq. Nə olsun, gəl. Bu da lazım olacaq. Hə, hə. Yaxşı, iyi gəlir ondan. Buradan dəymişsə, buradan görürsünüz. Yox, dağ tərəfindən getirdi. Axırıncı kündədir deyəsən, hə? Hə. Hə, başlayırıq artıq ucaq. Hə. Və
Vəssalam. İndi göndəririk onu xərəyə. Neçə dəqiqəyə bişəcək? Bir yarım saat olar. Yarım saatda tam hazırdır. Özü hazırdır. Nə biləcəksiz kartuşka düşüb? Biləcək. Onda onu xərəyə yola salandan sonra mən gedim bir gəzim yalanlarına. Yarım saatdan sonra gəlirəm. Ha, olsun ki. Sizdə başqa işləriniz varsa görün. Yox, bu işin biləndir, gördü. Siz birbaşa havada istirdiniz, xanım qoymadı. Qos. Hoppa. Əla. Səsə bax. Hoş aman çıxdım çəndal. Xərəkdə demişəm. Tavada qoyaq da üstünə. Hə, aparaq xərəyə. Hə, olsun. Hə, bura heç olmasa biraz istidi, əladır. Ya Allah, bismillahirrahmanirrahim. Yarım saatdan sonra hazırdır, hə? Hə. Yaxşı olacaq. Deməli o yarım saata hazır olacaq. Hə, yarım saat. Mən gəlib bir gəzim, yarım saatdan sonra gəlirəm. Yaxşı. Olsun. Oldu. Müğayət onda yandırmayın. Olsun, can olsun. Ata yaxınlaşsa mən vurar görəsən. Hoş yaxınlaşmayın gördüm. Xanım. Vurar? Vurar da bilər. Dəli doludur. Dəli sizin atdı. Ona baxmayın, fikirmən dişləyə də bilər. Amma siz arxasında dayanmışsınız. O bilmədiyi adamı dişləyə də bilər. Doğrudan. İndi mən yaxınlaşıb sığal çək. Görürsünüz. Ona görə deyirəm. Bu aralar nəsə heyvanlar məndən barışmır. Hamısı hücum edir. Necəsiz? Sağ olun, çox sağ olun. Hara gedirik? İndi gedirik, qonaq gedirik. Siz də? Bəli. Mən də qonaq idim. Gördüm onlar qəşən xərəkdə çıqan pişirirlər. Yarım saatdan sonra dedilər ki, hazır olacaq. Mən dedim, bir gəzim görürüm. İnşallah, inşallah. Olsun, tək olsun. Siz nə işə məşğulsuz kənddə? Mən müəlliməm. Yalama məktəbdə müəllim işləyirəm. Tarix müəllimi. Nə gözəl. Bəs niyə adı Yalamadı? İndi sizə deyim, bu tarixi danışım mən sizə. Buradan Aralı şimal tərəfə təxminən 1 kilometr yol qədimi Alban şəhəri olub, Alam şəhəri. Yalamadan 1 kilometr Aralı. Şimal tərəfə, Alam şəhəri. Sərhədə yaxındır, bizim tərəfdədir. Qədimi tarixçi Ptolomey bu şəhərdən öz kitabında yazmışdır. Ancaq indiki zamanda bu şəhərdən məlumat var ancaq bir kitabda. O kitab da çıxıb 20-ci əsrin 50-ci illərdə kitab çıxıb Azərbaycanın taleyi. Həmin kitabda bir neçə səhifə bu şəhərdən, qədimi şəhərdən məlumat var. Ancaq bu şəhər nə vaxt dağılıbsa, bu informasiya məndə yoxdur. Çünki mən də araşdırdım. Demək olar ki, əlimdə elə bir məlumat yoxdur. Ümumiyyətlə, Yalamanın tarixi barədə,
yoxdur heç doğru. Arda. Ona görə mən dedim ki, bəlkə gəlim yerində nəsə eşidərəm. Çünki dədələr, babalar, nənələr nəsə nəvələrinə danışırlar, uşaqlarına o vaxtdan danışır. Gördüm, belə baxıram, kimdən soruşdum, hamı deyir ki, bilmirik. İndi, deyimsə, indiki olduğu yerdə yalama bir 300 il ilə yaxın olar ki, indi məskinləşib burada. 300 ildir. Hə. Orada dağılanda əhalinin bir payı köçüb bura, bu tərəfə. Burada məskən salıblar, burada yaşayırlar. Sonra nə deyir? Bu Alam şəhərdən bir şəkilçi də Bafqa oldu axırda, A hərfi. Alama oldu, Alama. Üzün müddət Alama kimi getdi. Sonra da 19-cu əsrdən bu kənd Yalama kimi gedir. Niyə də? Niyə əvvəlinə yığ artırdılar? Onu da mən dəqiq deyə bilmirəm, ancaq ensiklopediya var, iki ton bu Azərbaycan tarixi ensiklopediyada. O 19-cu əsrin ortalardan Yalama kimi gedir. Burada poçt stansiya olub, böyük bir bazar. Nə lazımsa, böyük bir kənd. Adınız nədir, müəllim? Rafiq müəllim. Rafiq müəllim, indi də dərs deyirsiniz uşaqlara. Hə, indi də 30 ildən çoxdur. Yalama məktəbində dərs deyirəm. Uşaqlar indi uzaq şəhərlərdən gələndə, məni görəndə, Rafiq müəllim deyir, dəyişmir sizə. Çox sağ olun, Rafiq müəllim. Nə yaxşı sizlə yolda qarşılaşdıq. Allah razı olsun. Heç olmasa Yalamadan bizə biraz da olsa məlumat verdiniz. Siz sağa gedirsiniz, yoxsa sola gedirsiniz, yoxsa düz gedirsiniz. İndi elə bir yoldayaq ki, 4 yol ayrıcıdır. Hansına gedirsiniz? Sizi qonaq hara çağırıblar? Bizi, bu sağa, sağ tərəfə. Sizi sağa, mənim yolum isə soladır. Gedim, görün bizim o yemək pişdi, yoxsa yox. Çox sağ olun, təşəkkür edirəm. Uğurlar sizə, Rafiq müəllim. Yenə də xoş gəlmişsiniz. Kəsmə, kəsmə, mən kəsim bəkə. Ha, gəl. Hə? Siz bişirdiniz. Gəl, kəsəcəm. Mən də bir kəsim. Bismillahirrahmanirrahim. Bıçaq da köhnə bıçaqlardandır, ha. Nə gözəl qoxusu gəldi. Bunu biz gərək bunu qoyanda kəsərdik. Yox, canım, yox. Ha, siz başqa cür kəsirsiniz. Mən dedim belə kəsin. Balaca kəs də. Nazik. Olar cav kəs. Bıçağımız kütdür. Bəlkə iti bıçaq gətirərdik. Olacaq. Yaxşı bıçaqdır o. Bəlkə tərsinə tutmuş. Yox, yox, yaxşı tutub. Deyəsən, bundan sonra da var. Onları ötürəcəksiniz qonaqlara, şakukanınızı bişirəcəksiniz. Siz şakukanınızı bişirməyinizdə olun, mən də yoluma davam edeyim. Olsun. Nə deyirsiniz? Hə, düzdür. Xoş oldu sizi tanımaq. Süfrəniz hər zaman bol olsun. Hər zaman da belə mehriban qonşularınız olsun ki, bir zənginizə özünü yetirsin köməyə. Çox sağ olun, var olun. Amin, Allah. Mən gedəndə sağ ol deyim, ləzgicə necə deyim? Saxoy. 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 Kəndə gəlişimizdən xəbər tutub, bizə sürpriz də hazırlayıblar. Bax, sağdakı Edgar, solda da Əmir məni meşəyə aparırlar. Meşədə nə var? Bəsləyir bizim Çıraq, Ləzgi folklor qrupu. Orada Leyla xanım, sizin üçün qəşən bir sürpriz hazırlayıblar. İndi biz ora gedirik, görək o sürpriz nə sürprizdir. Aa, oxuyurlar ki artıq. Şədə, vunçaz, muhman. Of, can aman, dediniz derman aman, besmuş eda, munçaz muhman. Salam melek peker baxa, çay çiyadın kol el qala. Salam melek peker baxa, çay çiyadın kol el qala.
Elek salam can bahadin, çikolerin kuluk kala. Elek salam can bahadin, çikolerin kuluk kala. Of can aman, derdiniz derman aman, besmuş şeda, bunç az muhman. Ne güzelsiz, ne güzel şey okudunuz. Bu soyuqda siz bildiniz ki mən buradayım, geldiniz, sağ olun, var olun. Vallahi qəşəng də qarşıladınız. Ləzgi dilində qarşıladınız. Bunu siz qonaqlara oxuyursunuz da? Mehman. Qonaqlar üçün oxuyursunuz. Açan olacaqsan mehman. Yəni qonaqları belə qarşılayırsınız. Gözəl. Qrupunuzun adı nədir? Çıraqdır deyə. Çıraq Ləzgi folklor qrupudur. Bəli, Çıraq Ləzgi folklor qrupu. Harsa bir 6-7 il bu yaradılıb. Təzədir onda. Təzə, 7 il təzə deyil ki, xeyli vaxtdır da indi. Biz folklor qrupları çəkmişik uzun illərdən bəri fəaliyyət İndi xeyli vaxtdır biz işləyirik. Məsələn, biz o köhnə mahnıları üzə çıxardırıq. Yəni, bax, bu mahnının özündə belə xeyli vaxtdır ata-babalardan oxuyurlar. Biz onu təzə çıxardırıq, üzə çıxardırıq ki, gənclərimiz oxusun. Onlar çatdıraq belə bir tarix. Bu folklor özü bir tarixdir. Bu qrup 6-7 il fəaliyyət göstərsə də siz yəqin çoxdan sizin təcrübəniz var. Birinci buta qrupunda iştirak edirdik bundan qabaq. İndi biz ayrıca bizim Ləzgi yəni ki, Ləzgi xalqların folklorunu yaratdıq. Amma qəşəngdir ha baltalları. Çox qəşəngdir. Hə, yaraşır. Əlbəttə rəngi də yaxşı seçmisiniz. Sizin xəncərlər yoxdur amma. Xəncər gətirdik bu günlər xəncər. Amma var xəncərimiz var. Məni bir qəşəng mahnı ilə yola salırsınız. Allah. Hansı mahnı ilə yola salacaqsınız? Bax, çox gözəl mahnıdır. Özü də şən mahnıdır. Bildir Bənövşə. Bildir Bənövşə. Bənövşə, bəli. Ha, bir oxuyaq, yavaş yavaş sizi yola salaq. Mövzu nəyə aiddir? Deyirəm də məhəbbətə, sevgiyə aiddir, təbiətə aiddir. Yəni söz, hər bir sözü indi onların misal üçün tərcümə eləmək olmur, amma onun mənası elədir. Çox sağ olun, məmnun oldum sizlə tanışmağa. Mən sizlə sağollaşıram, eləcə də tamaşaçılarımızla sağollaşıram. Çalışdıq ki, biz bu buraxılışımızda sizə həm Teyl, həm də Yalama kəndinin adət və ənənələrinin folklorundan indi nəyi gördük, onu da sizə göstərməyə çalışdıq. Siz sağ olun, çox sağ olun, minnətdaram. Növbəti həftə görüşmək ümidi ilə siz mənə gözəl bir Ləzgi mahnısına yola salın. Qaval çimir ağala, bildir bənəvşə bildir, Ruşan vilər noğala, haray can əllər. Qaval çimir ağala, bildir bənəvşə bildir, Ruşan vilər noğala, haray can əllər. Bildir bənəvşə bildir, dağlara qoşar bildir, Bu vaxtın rəxə bildir, cani yarışar. Bildir bənəvşə bildir, dağlara qoşar bildir, Bulaqdın rəqə bildir, cani yerşar. Əl-əli, gələn həftə görüşmək mi deyilə? Uşanar, bildir bənəvşə bildir, Ruş tuxuzay düşmanar, haray can ələr. Quru qalal yavşanar, hınır bənəvşə bildir, Ruş tuxuzay düşmanar, haray can ələr.